Kaspi LMS Kaspi Təhsil Mərkəzində öyrənmə proseslərinin idarə olunma sistemidir. Bu layihənin məqsədi müasir texnologiyaları səmərəli istifadə edərək istənilən təhsil müəssisəsindəki öyrənmə, ölçmə və qiymətləndirmə, mesajlaşma, hesabat və digər prosesləri mərkəzləşdirilmiş qaydada idarə etməkdir. Sistemin 4 fərqli istifadəçi qrupu var: tələbə, müəllim, valideyn, təşkilat idarəçisi. Tələbə öz dərs proseslərini hesabından izləyə bilər, müəllimləri tərəfindən verilən yoxlama və tapşırıqları yerinə yetirib təqdim edərək nəticələrini dərhal görə bilər. Bundan əlavə, ingilis dilini öyrənən tələbələr dil bacarıqlarını təkmilləşdirmək üçün özlərinə uyğun zamanda və məkanda sistemə daxil olub dərslərinə uyğun interaktiv tapşırıqları yerinə yetirə bilərlər. Tapşırıq ekranında istədikləri qeydləri apararaq statistik məlumatları görə bilərlər. Tələbə istədiyi vaxt müəllimə mesaj formasında sual verə bilər. Müəllim öz tələbələri üçün dərsə aid imtahan və tapşırıqları asanlıqla sistemə yerləşdirir. Daha sonra elektron qaydada təqdim olunan tapşırıqları qiymətləndirir. Bundan başqa, müəllim dərsə uyğun mətn, şəkil və ya video kimi əlavə materialları tələbələrin istifadəsi üçün yerləşdirə bilər. Valideynlər öz övladlarının dərs cədvəli, dərslərdə aldıqları nəticələr və s. kimi məlumatları görə bilərlər. Müəllimlərə və ya təşkilat idarəçisinə hər hansı sual, irad və ya təklifləri varsa, asanlıqla yaza bilərlər. Təşkilat idarəçisi mərkəz barədə istənilən vaxt statistik məlumatları əldə edə bilir, fərqli hesabatlar alır. Bu sistemə istifadəçilər həm personal kompüterlərdən, həm notebooklardan, həm də planşetlərdən daxil ola bilərlər.